Yadigar bəy, Azərbaycanda belə seçkilərə 2 aydan da az vaxt qalıbdır. Hazırda Azərbaycanda ictimai-siyasi vəziyyət necə dəyərləndirirsiniz? Azərbaycanda ictimai-siyasi vəziyyət olduqca ağır olaraq qalmaqdadır. Hakimiyyət siyasi qaydaları daha da sərtləşdirməkdə davam edir. Siyasi müstəvini, siyasi prosesləri ümumiyyətlə məhv etməkdə qərarlıdır. Və bu istiqamətdə də addımlarını atır. Və o cümlədən seçkilərin oktyabrdan aprel ayına keçirilməsi də dediklərimin bir sübutudur. İstənilən vaxt seçki təyin etmək, müxalifəti seçmət vəziyyətə salmaq, hazırlıqsız yaxalamaq və bu barədə də ictimaiyyətə heç bir məlumatın verilməməsi, səbəblərin göstərilməməsi, izahat işinin aparılmaması olduqca bir acınacaqlı durumdur. Və olduqca bir həm də təhqiqamiz durumdur. Hakimiyyət bir seçki təyin edir, 6 ay önə atır və heç bir məlumat da verilmir ki, mən bunu nəyə görə etdim? Və bir gün əsas versiyalardan biri də odur ki, rəisi eləyik. Yəni, bu görüntünü yaratmaq niyyətindədirlər və yaratmağa da nail olurlar. Siyasi məhbus məsələsi, bilirsiniz, 150-dən artıq siyasi məhbus var. Olduqca böyük bir rəqəmdir. Və olduqca vəziyyət ağır olaraq qalmaqdadır. Müsavat Partiyası olaraq seçkilərə bölgəyiniz nədən ibarətdir? Müsavat Partiyasının məclisi bugün toplandı və növbədən kənar toplandı. 2 həftə öncə məclisin toplantısı olmalı idi, olmuşdu və əslində 3 aydan sonra olacaqdı. Lakin növbədən kənar toplandıq və bu seçki məsələsini müzakirə etdik və səs çoxluğu ilə seçkilərdə iştirak etməmiş qərarı verildi. Baxmayaraq ki, əvvəllər Müsavat Partiyası daha çox meyil edirdi seçkilərdə iştirak etməyə. Lakin bugün vəziyyət həmin növbədən kənar seçkinin təyin edilməsi ilə əlaqədar olaraq vəziyyət dəyişdi və həm hakimiyyətin bu addımları, həm də ki, demokratik düşərgədə seçkilərdə iştirakla bağlı vahid mövqeyin olmaması, bir çox hallarda iştirak edən qüvvələrə, iştirak etmək istəyən qüvvəyə şəhər böhtan kampaniyasının aparılması belə bir qərarın verilməsinə səbəb oldu ki, müsavat hər iki cəhbədə döyüşməsin, həm demokratik düşərgədə iştirak əleyhinə olan qüvvələrlə, həm də ki, hakimiyyət. Yadigar bəy, ötən gün Xarici İşlər Naziri Elman Məmmədyarov Brüsselə səfər edib, səfər çərçivəsində Avropa İttifaqı Azərbaycan Əməkdaşlıq Şurası iclasında iştirak edəcək. Bu görüşdə gözləntiləriniz nədir? Azərbaycan-Avropa İttifaqı münasibətlərini dəyərləndirməyinizi xahiş edərdik. Xüsusi bir gözləntim yoxdur. Çünki Azərbaycan özü Avropaya yaxınlaşmaq istəmir. Bir çoxlarında belə təəssürat var ki, Rusiya Azərbaycanı qoymaq, Avropaya yaxınlaşmaq. Mən şəxsən o fikirdə deyiləm. Rusiyanın müəyyən təsiri var, amma daha çox Azərbaycanın özünə, Azərbaycan hakimiyyətinin özünə sərf eləmir Avropaya yaxınlaşmaq. Çünki Avropa İttifaqı ilə hər imzalanan sənəd, konvensiya Avropa standartlarının, Avropa dəyərlərinin tətbiq olunması deməkdir. Hakimiyyətin özbaşınalıq siyasətinin müəyyən çərçivədə məhdudlaşdırılması deməkdir. Avropa İttifaqı Avropa Şurasından daha sərt, daha kəskin belə deyək, qaydalara malik olan bir təşkilatdır və buna görə də Azərbaycan özü yaxınlaşmaq istəmir. Sözümü təsdiqi kimi Ermənistanı göstərmək olar ki, baxmayaraq Ermənistan da Rusiyadan daha çox asılıdır. Buna baxmayaraq bizdən daha çox da Avropa İttifaqına yaxınlaşır. Yəni bu faktın özü sübut edir ki, Azərbaycan özü Avropa İttifaqı ilə yaxınlaşmaq niyyətində deyil və burada Rusiya ağırlığı heç də əsas rol oynamır. Yadigar bəy, təşəkkür edirəm müsahibə üçün, sualınıza cavab verdiyiniz üçün minnətdaram.